نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار Mühterem kardeşler, her şeyden evvel özümü ve sizi takvalı olmaya çağırırım. Ve bilin ki Allah Teala insanın zahiri görünüşüne, suretine veya mal dövlətinə bakmaz. Allah Teala insanın kalbine bakar. Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur: İnna Allah la yanzuru ila ecsamikum ve la ila suvarikum ve lakin yanzuru ila gulubikum ve amalikum. Hakikaten Allah sizin cisminize veya suretinize bakmaz. Lakin Allah Teala sizin kalbinize ve amellerinize bakar. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem parmaqlarıyla sinəsini işarə etdi qəlbinə. Və qəlb elə bir bədən üzvüdür ki, əgər qəlb islah olsa, yaxşı olsa, digər bədən üzvləri də yaxşı olar. Və digər bədən üzvləri qəlbə tabidir. Və əgər qəlb körlansa, o zaman bütün bədən üzvləri körlanar. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Ən-Nu'man ibn Bəşirin rivayet ettiği hadiste buyurur: Ela in ve inne fil cesedi mudghatan iza salahat salaha el cesedu kulluhu ve iza fesadet fesada el cesedu kulluhu. Ela ve hiye el kalbu. Buhari rivayet etmiştir. Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur: Bilin ki bedende öyle bir et parçası vardır ki eğer o yaxşı olsa, ıslah olunsa, bütün bədən ıslah olunur. Yox, eğer o körlansa, o zaman bütün bədən körlanar. Ve bilin ki, o at parçası qəlbdir. Ve qul qəlbi ilə Rəbbini tanıyır. Qəlbi ilə Rəbbini sevir. Ona doğru gedir, ona ümid edir. Ve həmçində qəlbi ilə niyyət edir. Hansı ki, əməllər niyyətə görədir və niyyətsiz əməl qəbul olunmaz. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur: İnnəməl əməlu bin niyyət. Əməllər niyyətə görədir. Və innəmə li kulli imrin mə nəvə. Və hər kəs nəyi niyyət edibsə, o da ona çatacaqdır. İbnül Qeyyim rahimahullah deyir: Qəlb insanın bədən üzvlərindən ən şərəflisidir. Çünki insan, qul, Rəbbini məhz qəlbi ilə tanıyır. Rəbbi tanıma, ona doğru səy etmək, onu sevmək qəlblə olur. Və Allaha imanın əsli də budur. Və digər bədən üzvləri isə qəlbə tabidir. Və necə ki, hökmdar öz qullarına əmr etdiyi kimi, qəlb də bədənin digər üzvlərini özünə tabi edir.
Ve kalp sözünün lügati manası Arap dilinde kalebe fiilinden götürülüp çevrilmek demektir. Ve buna göre kalp belə adlanıb ki, kalp heç vaxt sabit olmur. Daim çevrilir. Bir haldan başka bir hala çevrilir. Ve buna göre de Ayşe radiyallahu anha müminlerin anası deyir ki, Peygamberimiz sallallahu aleyhi ve sellem tez tez bu duanı deyirdi. Allahümme ya mugallibel gulubi sabbit kalbi ala dinik. Allah'ım ey kalpleri çeviren, kalbimi dininde sabit et. Ve Ayşe radiyallahu anha deyir ki, soruştum ki, ey Allah'ın elçisi, seni tez tez bu duanı dediğini görürüm. Meğer sen korkursan, Peygamberimiz sallallahu aleyhi ve sellem buyurdu ki, bəli, necə qorxmayım, ey Ayşe. Həqiqətən qulların qəlbi Rəhmanın barmaqlarından ikisinin arasındadır və istədiyi kimi çevirir. Və bəzi hallarda insanın qəlbi sərtləşir. Qəlb sərtləşir, hətta daş kimi və ya ondan da möhkəm olur. Və qəlb sərtləşdikdə, daşlaşdıqda haqqı qəbul etmir. Allahdan uzaq düşür. Heç bir möcüzəni qəbul etmir. Və Allah Taala Bəni İsrail barədə Qur'an-ı Kerimdə buyurur ki: "Summa qasat qulubukum min ba'di zalika fa hiya kal hijarati aw ashaddu qasra." Sonra bunun ardınca sizin qəlbləriniz sərtləşib daş kimi, hətta ondan da sərt oldu. Və Allahdan ən uzaq düşən qəlb də sərt qəlbdir. Və sərt qəlb haqqı qəbul etmir, möcüzədən təsirlənmir, Allahın adı gəldikdə qorxmur, çəkinmir. Və bu cür insanlar faydasız insanlardır, qəlbi daş insanlar. Və bu cür insanlardan yalnız şər işlər gələr. Və buna görə də sələflər öz qəlbləri ilə çox məşğul idilər, öz qəlblərinə çox önəm verirdilər. Çox diqqət edirdilər ki, qəlbləri sərtləşməsin, yumuşalsın. Amma yumuşaq qəlb isə, yumuşaq qəlb isə Allahın adı gəldikdə titrəyir. Allahın adı gəldikdə çəkinir, qorxur. Və daim Allahın sevdiyi, Allahın razı qaldığı əməllərə səy edir. Və bu cür insan öz sinəsində gözəl bir qəlb daşıyır və bu cür insan xeyirli insandır. Və qəlblər düzdür, Rəhmanın barmaqlarından ikisinin arasındadır, bayaq qeyd etdiyimiz kimi. Amma bu o demək deyil ki, biz qəlbləri yumuşaldan əməllərə, səbəblərdən tutmamalıyıq. Çünki elə əməllər var ki, bu əməllər insanın qəlbinin yumuşalmasına səbəbdir. Və elə əməllər də var ki, bunlar insanın qəlbinin sərtləşməsinə səbəbdir. Və ona görə də biz çalışmalıyıq ki, qəlbi yumuşaldan əməllərə səy edək və qəlbi sərtləşdirən əməllərdən çəkinək. Və məhz buna görə də biz bu xütbəmizdə inşallah qəlbi yumuşaldan əməllərdən danışacaq və həmçində qəlbi sərtləşdirən əməlləri də qeyd edəcək ki, ondan çəkinək. Və qəlbi yumuşaldan ən birinci səbəb Quran oxumaqdır. Quran oxumaq qəlbin yumuşalmasına səbəb olan ən böyük əməllərdən biridir. Allah Taala Quran-ı Kərimdə buyurur: "İnne fi zalika lezikra limen kana lehu qalbun aw alqa as-sam'a wa huwa shahid." Həqiqətən bunda həssas qəlbli, hazır durub diqqətlə qulaq asan kimsə üçün böyük ibrət vardır. Və başqa bir ayədə Allah Taala buyurur: Allah nəzzələ əhsənəl hədisi kitabən mütəşəbihən məsəniyə təqşəirru min hüculudun ləzinə yaxşavnə rabbəhum thumə təlinu cüluduhum və qulubuhum ilə zikrilləh zəlikə hudəllahi yəhdi bihi mən yəşə və mən yudlilləhu fəmələhu minhə. Allah sözün ən gözəlini, ayələri bir-birinə bənzəyən və təkrarlanan kitab kimi nazil etdi. Rəbbindən qorxanların ondan dəriləri ürpəşər.
Sonra ise Allah'ı yad etmekle derileri ve kalpleri yumuşalar. Bu Allah'ın hidayetidir. Onunla istediğini doğru yola yöneldir. Allah'ın zelalete saldığı şəxsi isə yol gösteren olmaz. Başka bir ayada Allah da buyurur. أَلَمْ يَعْنِ لِلَّذ۪ينَ آمَنُوا أَنْ تَخْشَعَ قُلُوبُهُمْ لِذِكْرِ اللّٰهِ وَمَا نَزَلَ مِنَ الْحَقِّ وَلَا يَكُونُوا كَالَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِ فَطَالَ عَلَيْهِمُ الْأَمَدُ فَقَسَتْ قُلُوبُهُمْ وَكَثِيرٌ مِنْهُمْ فَاسِقُونَ Müminlerin kalplerinin Allah'ın zikri ve haktan nazil olan Kur'an ayeleri için yumuşalması vakti gelip çatmadı mı? Onlar, yani müminler, daha önce özlerine kitap verilmiş, uzun bir müddet geçtikten sonra ise kalpleri sertleşmiş, çoxusu da fasık olmuş kimseler kimi olmasınlar. Ve bu ayelerde Allah Teala bize Allah'ın kitabını okuyup dərk etmek bize emredir. Ve hemçinin de bizden öncekiler kimi Allah'ın nazil ettiğini unutup kalpleri sertleşen kimseler kimi olmağı bize qadağan etdi. Allah Teala başka bir ayede buyurur. لو انزلنا هذا القران على جبل لرأيته خاشعا متصدعا من خشية الله وَتِلْكَ الْأَمْثَالُ نَضْرِبُهَا لِلنَّاسِ لَعَلَّهُمْ يَتَفَكَّرُونَ Eğer biz bu Kur'an'ı dağa nazil etseydik, sen onun Allah'ın korkusundan boyun eğip parça parça olduğunu görerdin. Biz bu misalları insanlar için çekirik ki, belki fikirleşerek. Hemçinin kardeşler, kalplerin yumuşalmasına sebep olan emellerden biri de ölümü hatırlatmak. Ahireti hatırlamak ve hemçinde dünyanın fani olduğunu düşünmektir. Allah Teala Kur'an-ı Kerim'de buyurur. Kullu nefsin zâikatul maut ve innemâ tuvaffavne ucûrakum yevmel kıyâme femen zuhsiha anin nâri ve udkhilel cennete fekad fâz ve mel hayâtu dünya illâ metâ'ul gurûr. Her bir kes ölümü dadacaktır. Lakin kıyamet günü mükafatlarınız size tam verilecektir. Kim oddan uzaklaştırılıp cennete dahil edilirse o uğur kazanmış olar. Dünya hayatı ise aldatıcı lezzetten başka bir şey değildir. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem hadislerin birinde buyurur. زُورُ الْقُبُورَ فَاِنَّهَا تُذَكِّرُكُمُ الْآخِرَةِ Qəbirləri ziyaret edin. Çünkü qəbirləri ziyaret etmək ahireti hatırladır. Ve bildiğimiz kimi İslam'ın ilk əvvəlində bizə qəbirləri ziyaret etmək qadağan olunmuşdur. Ve bu da neye göre? Çünkü qəbirlər şirki aparan en büyük vesilelerden biridir. Necə ki görürük bugün. Ve daha sonra ise iman müminlerin kalbinde belkilikten sonra Peygamberimiz sallallahu aleyhi ve sellem onlara kalbileri ziyaret etmeye icazı verdi. Ne için? Məqsəd hikmet biridir. O da ahireti hatırlatmak için. Ve kalbileri ziyaret dedikte şeriyete uygun Allah'ın ve Peygamberinin sallallahu aleyhi ve sellem bize öğrettiği kimi daha gelip kalbirde qəbir sahibinin səhvdə qurban kəsmək, nəzir diləmək və qəbir sahibindən istəmək üçün deyil. Bunlar hamısı haram ziyarətlərdir. Və qəbirləri ziyarət edib, ahirəti xatırlamaq özü insanın qəlbini yumuşaldır. Və həmçində məhz buna görə də qəbirləri yüksətmək qadağan olunmuşdur. Çünki hikmət ahirəti xatırlamaqdır. Və əgər qəbirlər bəzədilib, çıraqlanıb, güllər əkilsə, bu zaman bu hikmət itər. Və buna görə də qəbirləri yüksətmək, böyütmək, qəbirlərin üstünü mallamaq və ya bu qəbirlərdə gül, çıraq, işıq, bu cür şeylər qoymaq olmaz. Və başqa bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur, Əksiru min zikri hədimin ləzzət, əl-mod. Bütün ləzzətləri darmadağın edən ölümü çox xatırlayın. Və həmçinin qardaşlar, qəlblərin yumuşalmasına səbəb olan əməllərdən biri də bizdən əvvəlki kafir ümmətlərin
başlarına gələn bəlaları, müsibətləri xatırlayıb ibrət almaqdır. Allah Teala bizə Qur'an-ı Kerimdə bizdən əvvəlki kafir ümmətləri xatırlayır və onların başına gələn bəlalardan danışır. Və bunun məqsəd odur ki, insanlar, müsəlmanlar ibrət alsınlar və qəlbləri yumuşalsın. Allah Teala buyurur Qur'an-ı Kerimdə, فَكَأَيِّمْ مِنْ قَرْيَةٍ أَهْلَكْنَاهَا وَهِيَ ظَالِمَةٌ فَهِيَ خَاوِيَةٌ عَلَى عُرُوشِهَا وَبِئْرٍ مُعَطَّلَةٍ وَقَصْرٍ مَشِيدٍ Neçə-neçə şəhərlər olmuşdur ki, əhalisi zülm edərkən biz onları məhv etdik. İndi onlar özülünə qədər uçulmuşdur. Neçə-neçə tərk edilmiş quyular və neçə-neçə boş qalmış qəsrlər vardır. Və sonra Allah Teala ayənin ardından buyurur: "Əfələm yəsiru fil ardı fətəkunə ləhum qulubun yəqilunə bihə, o əzanun yəsməunə bihə, fəinnəhə lə tə'məl əbsaru, vələkin tə'məl qulubun ləti fis sudur." Məgər onlar yeryüzündə gəzib dolaşmırlarmı ki, zalimların aqibətinin qəlbi ilə düşünüb, qulaqları ilə işitsinlər? Çünki əslində gözlər deyil, köküslərdəki qəlblər kör olar. Və həmçinin, qardaşlar, qəlbi yumşaldan əməllərdən biri də Allahı çox zikr etməkdir. Allah Teala Quran-ı Kerimdə buyurur: "İnnəməl müminunəllezîne izə zükirəllâhu vəcilət qulûbuhum və izə tuliyyət aleyhim âyâtuhu zâdəthum îmânen və alə rabbihim yetevəkkəlûn." Müminlər ancaq o kəslərdir ki, Allah anıldığı zaman onların qəlbi qorxuya düşər. Onun ayələri onlara oxunduqda imanları artar və yalnız öz rəblərinə təvəkkül edərlər. Başqa bir ayədə Allah Teala buyurur: "Əllezîne əmənû və tətməinnu qulûbuhum bi zikrillah, ələ bi zikrillahi tətməinnul qulûb." Bunlar iman gətirənlər və qəlbləri Allahı zikr etməklə rahatlıq tapanlardır. Bilin ki, qəlblər yalnız Allahı zikr etməklə rahatlıq tapar. Və həmçinin, qardaşlar, qəlblərin yumuşalmasına səbəb olan əməllərdən biri də Allahın əmrlərini yetirib, yerinə yetirib, qadağalarından çəkinməkdir. Çünki, bilin ki, günahların insana pis təsiri var. Nəinki insana, ətrafa da. Və xüsusən də qəlbə pis təsiri var. Və Allahın əmrləri və qadağaları gəldikdə onları dərhal qəbul etmək lazımdır. Və dərhal qəbul etmək insanın qəlbini yumuşaldır və hidayətə səbəbdir. Allah Teala Quran-ı Kerimdə buyurur: وَنُقَلِّبُ أَفْئِدَتَهُمْ وَأَبْصَارَهُمْ كَمَا لَمْ يُؤْمِنُوا بِهِ أَوَّلَ مَرَّةٍ وَنَذَرُهُمْ فِي تُغْيَانِهِمْ يَعْمَهُونَ Biz onların ürəklərini və gözlərini ilk dəfə ona iman gətirmədikləri kimi tərsinə çevirər və onları öz azğınlıqları içərisində sərkərdan dolaşan vəziyyətdə tərk edərik. Və başqa bir ayədə Allah Teala buyurur: فَلَمَّا زَاغُوا أَزَاغَ اللَّهُ قُلُوبَهُمْ وَاللَّهُ لَا يَهْدِي الْقَوْمَ الْفَاسِقِينَ Onlar doğru yoldan saptıqda Allah da onların qəlblərini saptırdı. Allah fasikləri doğru yola yönətməz. Və qardaşlar, qəlbi yumşaldan əməllərdən biri də kasıbları yedirtmək, xəstələri ziyarət etməkdir. Və həmçində şikəstliklə imtihana çəkilən insanlara baxıb ibrət almaqdır. Və əksinə, güc-qüvvətlə, var-dövlətlə öyünmək bu qəlbi sərtləşdirir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur: "Unzuru ilə mən huva əsfəlu minkum və lə tənzuru ilə mən huva fuqaxum fəhuva əcdəru ən lə təzdəru ni'mətəllahi aleykum." Dünya işlərində özünüzdən aşağılara baxın, aşağı təbəqəyə baxın. Özünüzdən yuxarı təbəqəyə baxmayın ki, Allahın nemətlərinə nankör olmayasınız. Və bir dəfə bir kişi
Peygamberimiz sallallahu aleyhi ve selleme kalbinin sert olmasından şikayet eledi. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem ona dedi ki: "İn eratte teriyine kalbik fe at'imil miskine ve amseh ra'sel yetim." Eğer kalbinin yumuşalmasını istiyorsansa o zaman kasıbı yedizdir ve yetimin de başına el çek. Yani el sürt. Ve bunlar bazı sebepler idi kardeşler. Ve bayağı qeyd etdiyim kimi, kalpler Rahmanın parmaklarından ikisinin arasındadır. Ve buna bakmayarak biz sebeplerden tutmalıyız. Necə ki, ruzi. Ruzi Allah'dandır. Ama biz sebeplerden tuturuz ki, bu ruzunu kazanaq. Ve eləcə də kalbin yumuşalması da belədir. Biz düzgün sebeplerden tutmalıyız ki, Allah Teala da bizim kalbimizi yumuşatsın ve bizi müvaffaq etsin. Barakallahu li ve lekum fil Kur'an ve sünnə ve nefa'ni ve iyyakum bima fihime minel ayet vel hikme. Aqulu qawli hadha ve astaghfirullah li ve lekum ve lisailil muslimin min kulli zanb fastaghfiruhu innehu huvel gafurur rahim. Amin. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiyyai vel mursalin nebiyyine Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Mühterem kardeşler, bilin ki kalplerin sertleşmesine sebep olan emellerden en çok olanı günahlardır. Ve dövrümüzde haramların çoğalması ve hemçinde dünya sərbətinin artması və dünya işlərinin artması bu səbəbləri çoxaltmışdır. Yəni qəlbi sərtləşdirən səbəbləri çoxaltmışdır. Və buna görə də buna görə diqqətli olmalıyıq. Və qəlbimizi sərtləşdirən əməllərdən çəkinməliyik. Və baxırsan ki, hamı dünya ilə məşğul olur. Vaxtının çoxunu dünyaya sərf edir. Amma qəlbinə isə vaxt ayırmır. Ve dünya adamları da işlerini elə qurmuşlar ki, istəyirlər ki, işləyən insan, yani onlara işləyən insan bütün hayatını onlara həsr etsin. Yani bu gün hal-hazırda bizim ətrafımızda olan budur. Lakin buna baxmayaraq, müsəlman gərək öz ibadətinə, itaətinə, qəlbinin yumuşalmasına bunun üçün də vaxt ayırsın. Ve dünya işleriyle meşgul olmak kalbi bərkidir, sertleştirir. Bakırsan kardeşler məscidlerden yayılırlar. Məscidə belki de ayda bir defa, iki defa gelir. Ama miniyi var, vaxtı var, imkanı var. Ve bu kardeşlere nəsiyyətim odur ki, eğer imkanları varsa daha çok məscidlerde namazları yerine getirsinler cemaatla. Çünkü cemaatla olmak özü səbəbdir kalbin yumuşalmasına. Ve hemçinde internet, televiziya vs. bu kimi vasitelerde haramın yayılması, haramın artması ve harama çatmak çok rahattır günümüzde. Ve yalnız mühkem iman sahibi insan bu haramlardan uzaklaşır. Ve bu cür şeylerde harama bakmak, etraf haram, bakırsan televiziya veya internet, bunlara bakmak kalbi sertleştirir kardeşler. Ve həmçində mahniyə qulaq asmaq, musiqi dinləmək və bu da qəlbi sərtləşdirir, qəlbi öldürür. Və musiqi şeytanın Quranıdır. Və bir qəlbdə şeytanın Quranı ilə Allahın Rəhmanın Quranı bir qəlbdə bərqərar tapa bilməz. Mütləq ikisindən biri olmalıdır. Və əgər musiqi girdisə qəlbə, bu zaman Quran uzaqlaşır, yəni insan Qurandan soyuyur. Və həmçinin də futbol və s. bu kimi idman növlərinə azarkeşlik etmək, həddindən çox bağlanmaq, bütün fikri zikri komandalar, oyuncular. Baxırsan ki, 5 surə əzbər bilmir, amma bütün komandanın oyuncularını sayır. Yəni bu özü, qardaşlar, yəni dindən uzaq düşməkdir.
Allah'ın ayəsindən, Allah'ın Qur'anından uzaq düşməkdir. Və həmçində həddindən çox deyib, gülüb, zarafat etmək. Bu da qəlbi öldürür. Düzdür, deyib, gülmək, zarafat lazımdır. Dinimiz qəm güssəli olmağı və yaxud yas tutmağı ömrü boyu bunu əmr etmir. Deyib, gülməyin öz yeri var. Sadəcə həddindən çox etmək bunu qəlbi öldürür. Və həmçində haram yemək, haram içmək, bunlar da qəlbi öldürür. Çünki haram qidanın insanın bədəninə və həmçində qəlbinə təsiri var. Və onu belə fikir versəz, haram qazanan insanlar, yəni riba ilə, içki satmaqla və yaxud baxırsan ki, rüşvət almaqla, bu cür qazanan insanların baxırsan qəlbləri sərt olur. Bu insanlara Allahdan danışanda təsirlənmir. Çünki niyə görə artıq bədən haramla qidalanmışdır. Və Ət-Tirmizi və İmam Əhməd Əbu Hüreyrədə rəvayət etdiyi hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur: İnnəl əbdə izə əxtəə xatiyyətən nukitət fi qalbihi nuqtətun səvdə. Qul, əgər bir günah etdikdə onun qəlbinə qara nöqtə qoyular. Fəizə huvə nəzəə və stəxbərə və təbə saqalə qalbuhu. Əgər qul bu günahdan uzaqlaşsa, Allahdan bağışlamağını diləsə və tövbə etsə, bu zaman qəlbi təmizlənər, parıldayar. وَاِنْ عَادَ زِيدَ ف۪يهَا حَتَّى تَعْلُوَ قَلْبَهُ. Əgər davam etsə, artırsa, bu zaman bu nöqtələr çoxalar, hətta onun qəlbini örtər. وَهُوَ الرَّانُ الَّذِي ذَكَرَ اللّٰهُ كَلَّا بَلْغَانَ عَلَى قُلُوبِهِمْ مَا كَانُوا يَكْسِبُونَ. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, və bu günahlar onun qəlbini örtər və Allah Taala'nın da Qur'an-ı Kerimdə buyurduğu xeyr onların qəlbini qazandıqları günahlar bürümüşdür ayəsi də məhz bu deməkdir. Və Allahdan istəyirəm ki, qardaşlar, Allah bizi bu dildə sabit etsin. Amin. Allah Taala bizim elmimizi artırsın və bizə bu elmdən faydalandırsın. Amin. Allah bizim xalqa hidayət versin. Amin. Və o yerlərdə ki, müsəlmanlar əziyyət çəkirlər, Allah onlara yardımcı olsun. Amin. Və xəstəsi olan müsəlmanlara Allah Taala şəfa versin. Amin. İbadallah. İnna Allah ya'mur bil adli vel ihsani ve ita'i zil qurba ve yenha anil fahşai vel munkari vel baghi ya'idukum la'allakum tezekkerun. فاذكروا الله العظيم الجليل يذكركم واشكروه على نعمه يزدكم ولذكر الله أكبر والله يعلم ما تسعون.